mən nə deyirlər bundan o bursa Instagram-a zaten nə deyirlər? Sosial şəbəkə, platforma, internet platforması. Mən əslində belə şeyləri orada deməliyəm. Çünki öz televizorum var, orada sərbəstlikdir. Mən o qədər mədəniyyətə, rayonda böyümüşəm, gəlib burada yontulmuşam, Aruzda. Və efirə çıxanda da o qədər məsuliyyətim var ki, heç vaxt istəmirəm ki, efirdən kənar söz danışım. Amma mənim Azərbaycanıma, mənim özümkinə, mənim böyümə, kiçiyimə, qazimə, əskərimə, saldatıma, fəhləmə, asfalt çəkənimə, kimsə və dinimə, ən həssas yerimə kim toxunarsa, mən qala bilmirəm. Yəni, mən yerimdə qala bilmərəm. Mən böyük qardaşıma söz vermişəm ki, efirdə əsəbləşmə, eləmə, danışma. Bəli, əsəbləşməyəcəm, sənə Gətiyəm. Söz vermişəm. Amma müraciət edirəm, adıvı çəkməmişəm. Məni məcbur eləyirsiniz və saxta işlər görürsünüz. Axı bilirsiniz ki, saxtalıq olmaz. Özür kimə? Kimə? Xalqın içində böyüyən Niyam Salamiyə. Harda böyümüşəm, hamı bilir. Hansı ailədə böyülmüşəm, hamı bilir. Neçə evim var, hamı bilir. Suraxanada qalıram, hamı bilir. Hansı maşın sürürəm, hamı bilir. Hansı əqidədəyəm. Onu da hamı bilir. Yəni, görün başa nə gəlib, qısaca onu danışaq. Bax, qısaca deyirəm, sən götür, restoranla bağladığın müqavilə, restoran arasında müqavilə, müdiriyyətlə müqavilə bağlamalıyam. Mən bu şərtlərlə, bu restoranda çalışacağım. Nə yaxşı ki, onun dostu, birinci onun vəkili olub. Xətai vəkil, adını da çəkirəm. Nə yaxşı o vəkil, birinci onun vəkili olub. Sən vəkilə, pul təklif elə, baxın, mənim müqaviləm ki, var restoran müqaviləsi. Sən götür ağ kağıza mənə qol çəkdir arasında, yazmışam ki, mən yuxarıda yazdığım nələrlə təsdiq edirəm. Baxın, qol çəkmişəm, elə bilirsən ki, mən çətdə büyümüşəm, mənim savadım yoxdur, mən bilmirəm, o nə deməkdir. Və sən götür, qolumun üstündə get, tekst yapışdır ora. Yenidən tekst yapışdır ora. Mən Niyam Salami filan kəsə 500 min pul almışam. 51, 81, 40 min belə. Qaytaranda da 550 min. Sənin familiyonu çəkmirəm adıvı. Bizim rayonda, rayon adamları, kənd adamları birinci axsaqqalla iş görür. Allahla iş görür. Polisə, dövlət orqanına niyə demirlər ki, ora çatdırmayaq. Gəlin burada. Mən əvvəl sənin böyüğünlə söhbət eləmək istəyədim, böyüğünü tapa bilmədim. Və sənin yanında dayın deyirlər var. Dayın axsaqqaldırsa, saçı ağarıbsa, saqqalı ağarıbsa, dayı kimi istifadə eləsin sənin yanında, dayı rolu oynasın. Baxın, və həmən onun dayısı ilə sən birləş, həmən saxta sənədi götür, filan-filan yerlərə get, vəkil tap, ona sən pul təklif elə, Sən 550 min pulla sən get gör haralara, göt haralara çıxırsınız. Ay, niyə? Sakit qalıram, tək Allahan içirəm, dözürəm, ad çəkmirəm, haycan deyirəm. Nə qədər mütəvazə oluram, görürəm ki, gör məndən necə danışırlar. Bax, deyirəm, yenə də deyirəm sizə. Bax, şişirtmirəm, səni hələ dövlət orqanlarına da verməmişəm. Ki, ay, balalarım var, balalarımın yanına gələndə əmi demişəm. Özünü düz apar, psixoloji xəstəsənsə, ged elə saxtakar işlərlə məşğul olma. Bax, bunun işi, bunun sonu pisdir, mən sizə deyirəm, sənət adamıyam. Mənim də sənətim budur, müğənniyam. Mən neyə bilərəm, çıxıb efirdə istər-istəməz, ya mən dövlət orqanına deməliyəm, bu elə belə iş deyil. Yazıqsan sən, səni əziyyət verərlər, sənin əziyyətin, yoldaşımın, balalarımın üstünə düşəcək. Onun yanında qalan dayısı, deyirəm sizə, yaxşı dayısansa İlham dayı, çək bacıvı oğlunu yanıva, tikinti ilə məşğulsan, qoy orada praravdan, zatdan, nə inirsən elə. Amma saxta işlərlə məşğul olmuyun.
Zümrüt xan, biz məhkəmənin birini udmuşuq. Qanunlarımıza görə. Niyamın başındadır bu bəlalar. Çünki safsana. Yox, sən bunu necə eləyə bilərsən? Siz bunu sən vəkilsən sən. Məhkəmə oldu. Sən necə vəkil? Saxta işlərlə məşğul ola bilər. Sən necə satıla bilərsən 3000 2000 manata? Sakitləş, bu söz vermişdin, axı hesablaşmayacaqsan. Bəli, bəli. Deməli məhkəmənin biri olub. Bəli, Niyam bəy qalib olub məhkəmədə. İndi belə bir ali məhkəmə. Bir məhkəməmiz var. Yoxsa bu məhkəmənin udan ali məhkəmədə yəni qazanma ehtimalınız çox böyükdür. Haqlıdır, sübutlar var, səhvlərimiz var əlimizdə. Saxtakarlığı qurban olum sənə. Bəli, mümkün deyil. Mümkün deyil. Əsas məhkəməni qazanmışsın. Bəli, bəli. Sən indi sakitləş. Tam sübutlar var, Zümrüt xanım. Ay, sözü niyə gətir? Gör, mənə nə qədər, nə qədər qətib oldum ki, Rabil, sənə təşəkkür eləyirəm. Bugün ekskluziv mahnı gətirmişsiniz. Ekskluziv o mahnı gəldi, çıxdı mənim qarşıma. Və Ramal. Təqdimatıva görə. Aa, Ramal. Ramal, can, o mahnını... Ramal, ortalığa çıx, Ramal. Təqdimatını, Çeriz Ramal mənə təqdimatını olunub. Bəli. Mən təşəkkür edirəm. Bu mənim yaralı vaxtımda bu mahnı gəldi, çıxdı qarşıma, biraz məni sakitləşir.